Qaraj Pro-da iş tam sürətlə davam edir. Qarajımıza yeni maşın gəlib. Bu isə o deməkdir ki, biz yenə də tam yeni nəfəs verilmiş bir avtomobillə tanış olacaq. Qarajımıza yeni maşın daxil olub. Bu dəfə də BMW-dir. E34 universal bandlı olan avtomobildir. BMW E34. 5-ci seriyada da olan bu avtomobilin istehsalat dövrü 1988-1996-cı illərə təsadüf edir. 2.2.5, 3 və 3.4 litrli mühərrik və avtomat sürət qutusu ilə təchiz olunan bu avtomobil sedan və universal band növləri ilə təqdim olunmuşdu. Maşın görünüşcə ənənəvi BMW üslubunda olmağına baxmayaraq, onun istehsalında bir sıra texnoloji yeniliklər edilmişdir. İlk vaxtlar Avropa ölkələri üçün nəzərdə tutulmuş bu avtomobil öz yenilikləri ilə tez bir zamanda bütün dünyada məşhurlaşdı və satış sayına görə bir çox rekordlara imza atdı. Qarajımızdakı BMW isə 1995-ci il istehsalıdır. Müştəri ilə ilk danışığından sonra hiss elədim ki, çox zövqlü bir insandır və maşında çox dəyişikliklər görmək istəyir. Mənə elə gəlir ki, biz onun öhdəsindən gələ bilərik və nəticədə maraqlı bir layihə alına bilər. Vaxt çatdı bu maşını parçalamağa. Komanda artıq iş başındadır. Bu işi tez həll etmək lazımdır. Çünki maşın üzərində görüləsi işlər çoxdur. Biz təklif elədik, maşında olan mühərriki əvəz edək, daha güclü mühərrik quraşdıraq və ona görə də maşının bəzi hərəkət hissələri də dəyişilməlidir. Xarici görünüşdə isə maşın yenidən bərpa olunacaq, sıfırdan rəngsaz bölməsinə girib yenidən rənglənəcək və sonunda maşın üzərində vinil vurulacaq. Maşın söküldükdən sonra ilk növbədə rəngsaz bölməsinə göndəririk. Avtomobil ən yeni texnoloji qaydalarla rənglənib təhvil verilməlidir. Bəli, sual olar ki, avtomobilin səthinə vinil vurulursa, bəs nə üçün rənglənilir? Davudla biz avtomobilə baxış keçirdiyimiz zaman onun bir çox hissələrində paslanmış, zədəli, nahamar səthləri aşkar etdik. Məhz bu səbəbdən avtomobilin tam rənglənməsinə qərar verildi. Standex və 3M məhsullarından istifadə etməklə avtomobilin hər bir detalı ustamız tərəfindən ayrı-ayrıqda işlənildi, nahamar səthlər hamarlandı, avtomobilin əvvəlki zavod rəngi bərpa olundu. Servisimizin yüksək avadanlıqlarla təchiz olunması da işin keyfiyyətdən müsbət təsir göstərən amillərdən biridir. Bu dəvədə işin nəticəsi əladır. Davud indi ustalara arxayın şəkildə avtomobil səthinə vinil yapışdıra bilər. Maşında rəngsaz işləri tamamlandıqdan sonra onun hərəkət hissələrində dəyişikliklər etməyin tam zamanıdır.
Bu işdə GarageBand-ın yenə də özünə məxsus bir yanaşması var. Ekspertimiz Ramin Musayev dinləyək. Bu dəfəki avtomobil Y34 BMW 5-ci seriyadır və bizim məqsədimiz onu qeyri-adi bir avtomobil yaratmaqdır. Onun üçün biz donor olaraq Y39 5-ci seriya avtomobili götürdük. Amma bu qeyri-adi avtomobildir, çünki bu Alpina'nın istehsal etdiyi avtomobildir. Alpina qeyri-adi bir şirkətdir. Çünki digər Almaniyada olan tuning şirkətlərindən fərqli olaraq o BMW şirkətinin konkret olaraq bir hissəsi kimi də onu tanımaq olar. Çünki onlar avtomobili, yəni ki, digər şirkətlər kimi əldə edərək onun tuning proqramı etmirlər. Onlar avtomobili artıq BMW-nin konveyerində hazırlatdırırlar. Alpina avtomobilləri məhdud sayda istehsal olunur və özü də hər bir avtomobil nömrələnir. 1300 avtomobil istehsal olunmuşdu, onun da 577-ci avtomobili donor kimi istifadə etdik. O avtomobildən isə yalnız bu nişan qaldı. Budur mühərrik üzərində iş başladı. 2 litrli mühərrik 4.6 litrlik mühərrik ilə əvəzləndi. İşə başlayan zaman ilk növbədə mühərrik hissəsindən başladıq. Avtomobilin üzərində olan 2 litrlik motor 4.6 litrlik Alpina motoru ilə əvəz olundu. M51 motoru 150 at gücünə bərabər idi. Bizim avtomobilin üzərinə yerləşdirdiyimiz B10 motoru isə 347 at gücünə bərabərdir. Bu avtomobilin 0-dan 100-ə qədər sürətlənməsi üçün 5.7 saniyə kifayətdir. Mühərriki Alpina'dan götürdüyümüzə görə ümumi naqil sistemində uyğunsuzluq var idi. Ümumi elektrik sistemində bir sıra dəyişikliklər eləyib bizim avtomobilə uyğunlaşdırdıq. Təbii ki, mühərriki dəyişəndən sonra avtomobilin özünün avtomatik sürət qutusu M seriyalı 5 pilləli mexaniki sürət qutusu ilə təchiz olundu. Bu isə avtomobilin ani sürətlənməsində böyük rol oynayacaqdır. Avtomobilin sadə mostu bloklanmış mostla əvəz olundu. Bu isə avtomobilə müxtəlif manevrləri rahatlıqla etməyə imkan verəcək. Avtomobilin aerodinamik xüsusiyyətlərini yaxşılaşdırmaq üçün biz ona xüsusi idman tipli askılarla təchiz elədik. Avtomobilə səs boğucu sistemi quraşdırılarkən ekologiya normalarına tam riayət etdik. Hətta bir sıra dəyişiklik edərək atmosferə buraxılan zərərli qazların miqdarını azaltmağa nail olduq. Avtomobilin mexaniki sükan mexanizmi elektrik tənzimlənən sükan mexanizmlə təchiz olundu. Bu isə sürücüyə maksimum konfort yaradacaq. Avtomobil tam olaraq yeni səs izolyasiya sistemi ilə təchiz edildi. Avtomobilin yol tutuşunu artırmaq və tormoz məsafəsini azaltmaq üçün 18 düyümlük disklərdən istifadə elədik. A state that's untouchable like Elliot Ness. The track hits your eardrum like a slug to your chest. Pack a vest for your Jimmy in the city of sex. We in that sunshine state where the bomb ass hemp be. The state where you never find a dance floor empty and pimps be. On a mission for them greens. Lean mean money making machines serving fiends. I've been in the game. Maşına yeni mühərrik quraşdırandan sonra əlbəttə ki, mən onun səsini eşitmək istədim və onlardan xahiş elədim ki, bu maşını xoda salsın. Thank you.
Səsini çox bəyəndim. Bu yeni V8 4.6 həcmində olan mühərrikdir. Yanğın söndürən gətir, maşın yanır. Dəmir gələsən. Aa, yeri var. Bu inşallah gəlir. Bəzi çətinliklərə baxmayaraq çox maraqlı bir test alındı. Sən inanmırdın ki bu maşın gələcək. Yox, inanmırdım. İndi nə deyə bilərsən? Yəsi biraz yedi, şuluq adamdır bura. Zəhərə tökən. Gündə gedir, gəlir. Bilsin. İşin ən qızğın vaxtında deyəsən yenə Malışın işində nöqsanlar var. Davud həmçinin bütün komanda onu yerində tapa bilmir. Deyəsən Malışın köməyə ehtiyacı var. Uşaqlar, belə iş gedməz. Hərəmizə bir iş tapşırmışam, amma ortalıqda bir şey yoxdur. Malış, bilirsən, havaq səni axtaram, ancaq yatan yerdə tapıram. Adam nə qədər yata? Sən bura işə yatmağa gəlirsən, yoxsa işləməyə? Malışı harada axtaram, ancaq yatan yerdə tuturam. İşə gec gəlir, tez yorulur. Mən bu bizim uşaqları heç başa düşə bilmirəm, məndən nə istəyirlər. Məndən çox işləyən yoxdur. Bir dəvə, iki dəvə yatan yerdə gəlib indi, birini çəkib gedib Davuda göstərib. Bunlar da fırladırlar ki, düzdür, işə də biraz gec gəlirlər. Çünki gec gedib çıxıram evə, gec yatıram, səhərdə dura bilmirəm. Müzakirənin ən qızğın vaxtında Vüqar əla bir təklif etdi. Mənim bir dənə təklifim var, gəlin bunu evləndirə, hamının canı qutarsın da. İş tökülüb qalıb, bütün gün işimiz, gücümüz malışı axtarmaqdır. Gecələr yatmır, avaraçılıq eləyir. Uşaqlarla belə qərara gəldi ki, mütləq şəkildə bunu evləndirmək lazımdır. Malış, sən bir öz zövqündən danış, eləyəsən. Yaxşı, mən sizə gəlin deyim. Mən üçün, burası sən brok isən, sən parkriz tapırsan. Qardaş, o da bir matres kimi bir şeydir, çətin məsələdir. Tap bazonlara. Deyin sən. Elə bir insan olmalıdır ki, bu insan gündə bir dəfə çörək yeməyə. Yəni yeməsə daha yaxşı olar. Danışmaya, zəhlə tökməyə. Arıq deyəndə belə məşğul olmasın da belə. Yer tutmasın da. Hara qoydum orada da qalsın sakit sənə. Gözləri mavi olsun, saçları da sarı olsun da. Broker, danışmayacaq, bəzən girəməyəcək, bezdirməyəcək. Sakit oturacaqsa, elə biri varsa mən hazır. Bunlara mən bir dəfə variyyat gəldim. İndi bunlar mən dediyim viddə, fasonda mənim üçün adam çətin tapalar. Ona görə arxayın mən gələ yatacam. Uzun müzakirələr gedir, ay Malış işləmir, ay Malış yatır. Vüqar yaxşı bir mövzu atdı orada ki, Malışı evləndirmək lazımdır. Mən də həmişəyik kimi qıraqdan oturub sakitcənə məlumat toplayıram. İndi o məlumatlara əsasən mən yaxşı bir variant fikirləşmişəm, onu bir azdan gətirəcəm. Bugün mən qaraja gələndə eşitdim ki, Malış evlənir. Çox sevindim, xoşbəxt olsun. Çünki Malış buna layiq oğlandır. Eşitdimə görə Qaraj Pro-da xeyir iş gözlənilir. Malışın toy olmalıdır. Allah xoşbəxt diləsin. O artıq əl çatandır. 8 nüvəli prosesor, 32 GB daxili yaddaş, 5 megapiksel ön və 13 megapiksel arxa kameraya malik Hisense C20 smartfonu. Yalnız Magnit mağazalarında.
Yaxın günlərdə Forsaj klubunun təşkilatçılığı ilə avtosərgi təşkil olundu. Müxtəlif tipli avtomobillərin nümayişi ilə keçirilən tədbirdə xüsusilə yolsuzluq avtomobilləri diqqəti çəkir. Forsaj klub ilk dəfə olaraq King of Portugal adlı yolsuzluq avtomobil yarışmasında Azərbaycanı layiqincə təmsil etmişdir. Keçirilən sərgidə klub tərəfindən avtohəvəskarlara yeni layihə təqdim olundu. Gördüyümüz bu avtomobil Forsaj klubun qarajında hazırlanmışdır. Biz hal-hazırda Forsaj klubun qarajındayıq və bu dəqiqə bizə Rəhim yeni bir canavardan bir məlumat verəcək. Rəhim, balaca danışa bilərsən bu maşın. Bu yeni layihəmizdir, Ultra 4-dür. Artıq bu bizim klubda 3-cü avtomobildir. Ultra 4 bu bizim qarajda yığılıb. Avtomobil sıfırdan yığılıb. 6.2 həcmli mühərrikli 525 at gücündədir. İndividual qollardır. İndividual körpülər də avtomobilin üzərində qırpılıq təkərlə hərəkət edəcək. İnşallah 2 aya bu avtomobilin təqdimatını eləyəcəyik. Hələ bu iş yarımçıqdır. Müəyyən işlər var avtomobilin üstündə. Və may ayında King of France yarışına hazırlaşacaq. Avtomobil həqiqətən avtohəvəskarlar tərəfindən böyük maraqla qarşılandı. Bu tədbiri Davud çox uzun müddət unutmayacaq. Çünki o burada ilk dəfə tuning etdiyi Land Rover Defender avtomobillə rastlaşdı. Görüş deyəsən onun üçün çox təsirli oldu. Land Rover Defender mənim ilk yığdığım maşın idi. Bunu sırf yolsuzluq şəraitinə yığdırmışdım. Çox yerləri gəzdim o maşından. Onu orada görəndə biraz kövrəldim. Həqiqətən də avtomobil əsl yolsuzluq görkəmindədir. Maşının rəngindən tutmuş, üzərində olan bütün tuning elementlərinin bir-biri ilə uzlaşması ideal şəkildədir. Bu mənim ilk yığdığım maşınlardan biri idi və o maşını mən heç zaman unutmaram. Gülmürəm axı. Sonra gülür. Daha sonra sərgi müxtəlif avtomobillərin əyləncəli təqdimatları ilə davam etdi. Qayıdaq Malışın evlənmək məsələsində. Deyəsən Nicad, Malışa nəsə təklif edir. Nəysə, qəşəng bir məzəli bir mövzu oldu ortalıqda. Yaxşı bir Malışın dediyinə görə yaxşı bir variant tapmışam, gətirmişəm. Məncə Malış onu bəyənib. Sən dediyin variantları fikirləşdik, müzakirə elədik. Ha, o bir zarafat idi, sərinləşir. Sən narahat olma, qardaş. Ürəyin istəyini mən tapmışam. Ha, zarafat idi. Sənliyim, bir də xanım sənsən. Sən nə deyirdin hamısı? Ha, sizin başınız xarab olub. Bunlar xəstədir, ha, kimlərlə görə gedim. Malış. Tanış ol. Mol. Sən xəstəsən, sən, ha, bu. Gör, danışmır, yemək yemir. Sənindən, səndən nə qədər nazikdir, bax. Bunların deyəsən, başları xarab olub. Bunlarla dedik, küldük, zarafat elədik. Bunlar da mucitli qəbulləyir. Brokerdə gedib bir dənə kağız qızı tapıb gətirib ki, elədik. Düzdür, xoşuma gəldi. Qəşəng qızdı, qəşəkdi. Sakitdi, sual vermir, cavab vermir. Telefonu yox, telefon işlədmir, zəng eləmir. Hara qoysan orada da qalacaq. Amma biraz görkəmində problem var. O da ki, aradan qaldırar o da. Şəxsən, mən qızın imicini bəyənirəm, amma Malış o qədər də bəyənmir. O bizdə biraz ağır oğlandı. Və mən ona istəyirəm kömək edim qızın imicini dəyişmək üçün. Yəqin ki, məndə alınar. Camilla Malışa tapılan qıza tam yeni görkəm verdi. Malışın artıq başqa çıxış yolu yoxdur. Maşında hərəkət hissələri və rəngsaz işləri başa çatdıqdan sonra onun üzərində qeyd etdiyimiz kimi yeni işləri görülməlidir. Amma bu məsələdə Vüqarın bir sıra çətinlikləri var. Vüqara nə vaxt iş tapşırırsan, köməkçi istəyir. Mənə gəlir ki, özü də öhdəsindən gələ bilər. Maşın çoxdur, tək çatdıra bilmirəm, iş dökülüb qalıb. Buna görə Davuda müraciət elədim ki, mənə bir köməkçi lazımdır. Amma işləyən adam da Malış kimi yoxdur, bütün günü dalıca düşmüyüm, axtarmıyım. Kama var,
Deyərəm, Vüqara kömək eləyər, indi bacardığı qədər işinə kömək olacaq. Qarajda həmişəki kimi iş qaynayır və mən uşaqlara təklif etdim ki, vinil işində özüm onlara kömək edəcəm. Ən azından bu təkər balansından daha yüngül işdir. Məncə məndə alınar. I cause drama, the enforcer. Music floats like a flying saucer on a 747 jet. Never forget, I'm that nigga that keeps the hoes' panties wet. The mic gets smoked once you hear the beat kick. With grooves so funky, they come with a speed stick. So check the bass ringing. Five for the hoe, six, seven, eight for death row. Mad niggas bout to feel the full effect of intellect, so I could collect respect plus a check. Now I'm fin to get into my men too and take care of this business I need to attend to, cause my rich do, and this rap shit's my meal ticket. So you goddamn right I'ma kick it or get evicted. I bring terror like Stephen King or Black Casanova, running niggas over like Christine. When I rock the spot with the flavor I got, I get plenty of. Vüqar, mən bilməzdim ki, vinyl olmaq o qədər çətindir. Səncə, mən bu işin ötəsindən gələ bildim? Mən gözləmirdim ki, vinyl vurmaq üçün köməkçi kimi Davud məhz Kamanı göndərəcək. Kama isə bu işin öhdəliyindən asanlıqla gəldi. Əgər Kama mənim yanımda bir az da işləsə, kömək eləsə, mən inanıram ki, o bu işi mükəmməl öyrənib, mükəmməl bacaracaq. Hə, nə qədər yaxın dursam, o qədər mən bu gecə küçədə yatacaq. Sən bunu yapacaq, şübhəsə.